Xalq artisti Röya Ayxana peyvənd tətbiq olunub. Müğənni bu barədə Instagram səhifəsində məlumat verib. O prosesdən foto yayaraq könüllü vaksin vurdurduğunu açıqlayıb. Bugün könüllü olaraq peyvənd olundum. Düzü belə gözləmirdim. Heç bir əlavə təsiri olmadı. Özümü çox yaxşı hiss edirəm. Bir də 21 gün sonra ikinci doza vurulacaq. Bu virus bəlasından xilas olmaq üçün vaksin vurdurmağı məsləhət görürəm. Qorxmayan, hər şey yaxşı olacaq. Allah köməyimiz olsun. Qeyd edək ki, Röya Ayxan ilk peyvənd olunan mədəniyyət üzvüdür.